Bir daha xoş gördük həmvətənlərimiz. Bu gün əlimizə çatan məlumata görə Təbrizdə bir çox bəyaniyələr yayılıbdır Mehrin 9-u və ya Oktyobrun 1-i tarixindəki təzahürat piket üçün və onlardan olan şəkillərin bəzilərini biz birazdan göstərəcəyik. Amma biz Cenevdə Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin BMT-nin İnsan Haqları Şurasındakı görüşü haqqında bəzi videolarımız var. Onu biz göstərəcəyik. Həm vətənlərimizin və orada iştirak edənlərin bir iddiasının görüşdən əvvəl və ya hələ iclasa getmədən əvvəl olan şəkilləridir gördüyünüz və təbii ki, videolarda da bəzi müsahibələr başqa xalqlardan olan, o cümlədən bəluçlardan və ərəbdən olan həm fikirlərimizlə müsahibəmiz fars dilindədir. Mən o müsahibə yayıldıqda xülasəsini az da olsa öz dilimizdə tərcümə eləyəcəm ki, fars dilini bilməyən, özəlliklə quzeyli həmvətənlərimiz də bu görüşdən xəbərləri olsun və müsahibədən ən azı, müsahibədə nələr danışılır, onu biraz da olsa bilsinlər. İndi isə bu təşkilatların xarici məmləkətlərdə fəaliyyətləri və ümumiyyətlə insan haqları komissiyonunda insan haqlarını qoruyan təşkilatlarla görüşün önəminin haqqında mən az da olsa demək istərdim ki, xaricdə olan azərbaycanlıların bəlkə də ən böyük vəzifələrindən biri, birincisi olmasa da birincidə gələnlərin demək içindədir təşkilatlarla, o biri insan haqları qrupları ilə görüşmək. Çünki biraz əvvəl söhbətimizdə danışdığımız kimi, hər kəsin öz yerində özünün bir vəzifəsi var, yazılmamış və ya təyin olunmamış. Amma zamanına, məkanına baxaraq, demək artıq məcburuq qəbul edək ki, xaricdə olan azərbaycanlılar da öz növbələrində insan haqları təşkilatları ilə görüşdə böyük bir vəzifə daşıyırlar. O vəzifələri mümkün qədər biz layiqincə yerinə yetirdiyimiz zaman, yəni biz deyəndə xaricdə olanlardan mən danışıram, hələ təşkilatlar, o birisi təşkilat, o biri təşkilat fərq eləmir. Hər halda çox önəmlidir ki, həm içərinin səsinə səs verilsin, həm də içəridə olan azərbaycanlılarımız da özləri hiss eləsinlər işlərin nəticəsinə baxanda ki, onların səsi o cür də ki, qabaqlar batırdı bu son illərdə artıq da bata bilmir. Yəni, heç kəs onları baykot eləyə bilməyəcək. Bu məsələnin bir tərəfidir. İkinci tərəfdən, hər bir zindanı ki, milli haqlarımızı tələb eləmək üçün zindana düşür, hər bir fəalımız ki, ana dilimizdən, Urmiya gölündən, Azərbaycandan müdafiə eləmək üçün zindana düşürlər. Demək olar, onların bir dənə ümidi xaricdə olan azərbaycanlılardır ki, bu təşkilatlarla, özəlliklə Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları Komissiyonu ilə, Amnesty International və ya Sazman-ı Əhv Beynəlmiləli, necə deyək, üçündə desək, uluslararası əhv örgütü ilə görüşmək, hər üç dildə demək istəyirdim. Vacibdir ki, biz öz vəzifəmizi yerinə yetirək. Azərbaycan təşkilatlarının bir iddiası, insan haqqını qoruyan qrupların bir iddiası, layiqincəsinə çox işlər görüblər son zamanlar. Biz onların haqqında həmişə reportumuzu vermişik. İş görüldüyü zaman biz danışıqlarımızda, müsahibələrimizdə onların fəaliyyətlərini işıqlandırmışıq və bunu özümüzə bir milli vəzifə görmüşük. Son illərin ərzində Güney Azərbaycan Milli Azadlıq Cəbhəsi və ya Milli Cəbhənin yaranması ilə birlikdə həm də onun lobiçilik qolu cəbhənin ən aktiv qolu kimi çox gözəl fəaliyyət aparıbdır. Mən öz növbəmdə bu qolun üzvlərinin hamısına dərin minnətdarlığımı bildirirəm. Özəlliklə Sayın Maşallah bəy Rəzminin və onun ekibinin fəaliyyətlərinin nəticəsində səhv eləmirəmsə indiyə qədər insan haqları təşkilatları və ya o beynəlxalq təşkilatlarla 7 dənə bir ilin içində görüş aparılıb. Şəxsi görüşdən bir söhbət gedir. E-mail yazma və ya məktub yazma və ya telefon eləməkdən əlavə. Yəni, o e-mailləri, telefonları da üst-üstə qoysaq, biz 50-60-dan çox gedir bir ilin içində. Amma 7 görüş bir təşkilatın könüllü
grupunun tərəfindən böyük təqdirə layiqdir. Yəni bu insanlarımız hamısı öz ciblərinin pulu ilə, öz işlərindən icazə almaqla, öz ailələrindən uzaq düşməklə gedib sizin haqlarınızdan müdafiə ediblər. Bu demək bu səfərlərin birində də bu bir ilin içində mən deyirəm, birində də bizə səadət oldu ki, biz də o dostlarımızın yanında birlikdə gedək və onların nə qədər zəhmət çəkdiyini yaxından da görək və bu zəhmətlərin nəticəsini də yaxından görək. Camacın və ya cəbhənin bu görüşündə özüm mən şəxsən neçə beynəlxalq görüşlərdə olduğum üçün deyə bilərəm ki, ən verimli, ən sivil, mədəni görüşlərdən biri idi. Biz çoxlu görüşlərimiz olubdu BMT-də, Avropa Parlamentında, Avropa Şurasında, Amnesty-də, Sazman Əfv Beynəlmiləldə, yəni Uluslararası Əfv Örgütündə çoxlu görüşlərdə mən şəxsən iştirak eləmişəm. Amma bu görüş mənim üçün ən azı çox mühüm bir görüş idi. Ona görə ki, orada demək olar ki, milli məsələ o biri məsələlərin içində çox açıq və qabarıq şəkildə önə düşmüşdü və söhbətlər, sualların da 90%-ı elə milli məsələnin üstündə idi. Və bu, azərbaycanlıların demək, ən azı bu görüşlərdəki zəhmətinin nəticəsində o biri millətlərin də nümayəndələrinin ora gəlib danışmaları, öz haqlarından müdafiə eləmələri hamımıza böyük bir qazancıdır. Onun üçün mən təklif elərdim ki, azərbaycanlıların, biz bu haqda gələcəkdə danışacaq əlbəttə, üçün Urmiya gölü hadisələri gəlir, biz istəmirik bu məsələnin haqqında çox danışaq. Azərbaycanlıların və Azərbaycan təşkilatlarının xarici məmləkətlərdə ən böyük işlərindən biri də, ki, vacib bir məsələdir, içəridəkilər bu işləri görə bilmirlər, beynəlxalq təşkilatlarının şəxsən gedib görüşməkdir. Yəni, məsələn, biz o görüşümüzdə həm də Qaçqınlar Komissiyonunda, mən özümə bir vəzifə bildim, özüm də bir zaman qaçqın olmuşam, pənahəndə olmuşam və qaçqınların durumunu yaxından hiss eləyirəm, onların əziyyətlərini hiss eləyirəm, nə əziyyətlər çəkirlər. Türkiyədə, Azərbaycanda, hər yerdə bu qaçqınların durumunu görəndə özüm yadıma düşür. Onun üçün özümə bir vəzifə bildim və Qaçqınlar Komissiyonunda o məntəqələrə baxanların rəisi ilə bir görüş ala bildik və görüşdük və onların haqqında da bir seri məlumatlar verdik ki, Güney Azərbaycandan çıxıb o bir məmləkətə gedən, məmləkətlərə getməyə məcbur olan həm vətənlərimizin nə qədər ağır durumda olmasının haqqında danışdıq. İnanın ki, bu görüşlərin təbii ki, bir gecədə, bir gündə nəticəsini gözləmək olmaz. Amma uzun müddətdə bu görüşlərin nəticəsi vardı. Yadımdadır, 1999 və 2000-ci ildən mən Dünya Azərbaycanlıları Konqresində BMT-nin İran üzrə özəl nümayəndəsi Moris Kapitorla bir çoxlu işlədik biz. 600 səhifəyə yaxın yazılı report hazırladıq, göndərdik və görüşlər qoyduq New Yorkda, Jenevdə, hər yerdə yəni bir çoxlu görüşlər qoyduq və o görüşlərin nəticəsini biz neçə aydan sonra görə bildik ki, 2001-ci ilin axırında report hazırlandı Birləşmiş Millətlər Təşkilatının ümumi assambliyasında da danışıldı, yəni General Assembly-də və 2002-ci ilin janvyenin 16-sında çap oldu, 2002-ci ilin aprelin 4-də də yenə də Birləşmiş Millətlər Təşkilatının daimi reportunda Jenevdə qaldı. İndi də oradan hər kəs gedib götürə bilər. Yəni, İnsan Haqları Komissiyonu sayılırdı o zaman, indi şura olubdur. Və həmin o görüşdə də, həmin o reportda yazmışdı. BMT yazır, Birləşmiş Millətlər Təşkilatı yazır. Yazır ki, mən icazə versəz elə o reportun özünün üzü ilə oxuyayım ki, yanlışlıq olmasın. Yazır ki, necə ki, bu dəfə görüşümüzdə də, o birisindədir bağışı, bu dəfə görüşümüzdə də o biri, yəni daha əvvəlki görüşlərin
materiallarını da biz oxuduq. Mən lütfən elə kağızların hamısını versəz, hamısını. Mən oradan özüm çıxardacağım. Çox bağışlayın, bu məsələyə elə yadıma düşdü deyə oxumaq istərdim. Həmin o görüşdə dedik ki, 2001-ci ildə Birləşmiş Millətlər Təşkilatının reportundan bəzi ştatlar və ya kod və ya orada nələr yazılıbdır. Bu, Azərbaycan təşkilatlarının, faallarının işinin nəticəsidir ki, Birləşmiş Millətlər Təşkilatı Azərbaycanlıların hüquqları haqqında nələr deyirlər. Bu dəfə də biz onu danışdıq və dedik ki, 2001-ci ildən 2011-ci ilə qədər 10 il keçir. Bu 10 il ərzində Birləşmiş Millətlər Təşkilatında yazılan şikayətlər və həqiqətlər üstündə İran nə iş görüb? 2 dənə sual qoyduq ortaya. Sualların biri budur ki, bu 10 ilin içində nələr olubdu və İran dövlətindən nə gözləmək olar? Cavabının da hər ikisi dedik ki, heç nə. Heç bir cavab yoxdur. İran dövləti heç bir iş görməz, görmür. Əksinə işlər getdikcə geri gedibdir. İran dövləti daha da çox bizim hüquqlarımızı pozur. 2001-ci ildə Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları Komissiyonunda İran üzrə özəl nümayəndənin reportunda belə yazır. Mən oradan buradan oxuyuram. Yazır ki, Azərbaycan türk dilində danışan azərbaycanlılar bağışlayın. İranın içində olan və ya Azərilər bu xülasəsini yazıb. İranın ən böyük etnik azınlığı sayılır. Və hətta bu məmləkətin içində ən böyük qrupdur. Görünür və qəbul olunur ki, onların 12 milyonu İranın şimal qərbində yaşayırlar və 30 milyon və məmləkətin hər yerində, bütövlüyündə, İranın içində 30 milyon Azərbaycanlı var. Bunu Birləşmiş Millətlər Təşkilatı 2001-ci ilin axırında yazıbdır, 2002-ci ilin Janviyənin 16-sında çap eləyibdir, 2002-ci ilin aprilin 4-də də demək, bəli, 2002-ci ilin aprilin 4-də də daimi arşivinə qoyub qalıb, qoyub saxlayıb. Və bu daimi arşivdən də hər kəs gedib oxuya bilər. Hər kəsin çətinliyi olursa bizə yazsın, biz onun dəqiq adresini deyək, geçsinlər, özləri götürsünlər, çap oxusunlar. Əlavə olaraq, yazır ki, şikayətlər ki, özəl nümayəndə Moris Kapitorunun nəzəridir bu, nümayəndiyə çatdırılıbdır Azərbaycanlıların tərəfindən. Azərbaycan türklərinin dilinin qadağan olunmasıdır. Azərbaycanlıların kültürəl, yəni fərhəngi cəhətdən asimilə olunmasına İranın dövlətinin daha sürətlə davam etməsidir. Və bu uzun olduğu üçün mən xülasəsini deyirəm. Və yazır ki, indeks və ya o Zirnevis nümrə 3-də də oxuya bilərsiniz. Zirnevis-də də yazır. Yazır ki, bu şikayətlər Azərbaycanlıların tərəfindən BMT-yə verilibdir. Kültürəl otonominin olmaması, qadağan olunması, Azərbaycan kültür və ya fərhəngi faallarının zindana verilməsi və əziyyət olunması, Azərbaycan dilinin məktəblərdə qadağan olunması, Azərbaycan və Fars dilindən qarışmış hybrid yazılır. Qarışmış, ki bizdə ona fazəri deyirlər. Bir dildən radioda, televizyonda istifadə eləmək Azərbaycan əsil Azərbaycan türkçəsinin yerinə qarışmış Fars-Azəri sözlərindən istifadə eləmək radioda, televizyonda. Bunu yazır. Sonra əlavə şikayətlərdən biri də məktəblərdə tarix kitablarında İranın tarixinin farsların gəlməsindən başlaması və azərbaycanlıların daha sonradan fars olmaqlarının təbliğ olunması. Halbuki azərbaycanlılar farslardan daha qədim İranda tarixləri var. BMT yazır, yenə də biz yazmırıq. Azərbaycan tarixi coğrafi adlarının dəyişilməsi, farslaşması
və Azərbaycanlıların öz uşaqlarına atadan babadan qalmış adlarının qoyulmasına icazənin verilməməsi. Bu, biz bu məsələlərə işarə elədik bu dəfəki reportda. Bu report əlbəttə təkmili çap olacaq. Həmvətənlərimiz sonra da oxuya da bilərlər. Sayın Maşallah bəy rəzminin istəyinə görə bunu bəlkə də yaymaq, çap eləmək lazımdır, dedi. Məsləhət elə bildi. Eyni zamanda biz bu son 10 ilin ərzində nə qədər Azərbaycan məsələsində heç bir gəlişmə olmadığını danışaraq, həm də işarə olundu ki, azərbaycanlıların əlavə müşkülləri də çoxalıbdır. O cümlədən Urmiya gölünün rejimin tərəfindən qurudulması mübahisə olundu. Urmiya gölünün haqqında çoxlu söhbətlər oldu orada. Hətta sual-cavabda da Urmiya gölünə və o cümlədən Azərbaycanın iqtisadi cəhətdən torpaqlarında sərmayənin yatırılmaması, Fars məntəqələrinə sərmayənin köçürülməsi haqqında çoxlu söhbətlərdə oldu. Amma eyni zamanda asimilasyon siyasətinin 1920-ci illərdə Şah zamanından başlayıb və bugünə qədər devam etməsi nəticəsində artıq Urmiya gölünün qurudulması da əlavə olaraq bir dərd kimi, yeni bir dərd kimi həmvətənlərimiz, yəni heyətin tərəfindən Birləşmiş Millətlər Təşkilatına verildi reportu və Urmiya gölünün üstündə 35 səddin və ya bəndin vurulması, onun nəticəsində gölün quruması və gölün qurumasına etiraz olaraq, ana dilimizin qadağan olmasına etiraz olaraq milli fəalların tutulması da danışıldı. Nəhayət, azərbaycanlıların sual bu idi ki, azərbaycanlılar indi İranda nə istəyirlər? Əsas tələblər nədir? Tələblər bilirsiniz ki, çoxdur. Amma bu günü biz nəzərdə tutaraq, belə bir report verildi ki, bu gün Güney Azərbaycanda, İranın içində azərbaycanlıların tələblərindən 3 dənə mühümlərinin adını biz belə çəkdik. Urmiya gölünün qurumasına son qoyulması, bəndilərin və ya səddilərin açılması və Urmiya gölünün nəcat verilməsi bu birinci istəkdir. Məktəblər açılır, ana dilimizin azad olunması və məktəblərdə dərs verilməsi. Birinci sinifdən son, universitetin son sinifinə qədər, birinci klasdan son klasa qədər ana dilimizdə dərs verilməsi bir tələbdir. Bu ikinci tələb idi. Və bu tələblərdən dolayı tutulanlarımız vardı. Siyasi zindanlar adı qoyublar üstünə. Bunlar hamısı milli və fərhəngi fəallardılar. Onların da qeydsiz, şərtsiz azad olunması əsas tələblərdəndir. Bununla birlikdə bu söhbətlərdən sonra mən istərdim ki, bu haqda dediyimiz kimi gələcəkdə biz danışacaq. Urmiya gölünə görə istəmirəm çox vaxt tutulsun. Amma bir seri müsahibələr vardı ki, müsahibələri bir-bir tez yayaq. Müsahibə getdiyi zaman mən bəzilərini xülasə olaraq da tərcübəsini eləyəcəm. Çünki vaxtı biz nəzərdə alırıq. Buyurun, müsahibələri eşidək. Ərəb nümayəndələrinin rəhbəri Sayın Salam. Havaya bu şərif nəzərdə dər mördə cələsiyyəm rüz, dər kol və fərm. Baş bəkənəm, ba səlam. Bən əzər mənim cələsə bəsiyar müvəffəqi bud. Ba həzur kəmi və keyfi. Az ləhazə kəmi tədəb ziyadə az fəalinə Azərbaycan, Ahvaz, Bülüsistan və digər milliyyətə huzur daşdan və az ləhazə keyfi dərədə hayə balayı fəalan siyasi hüquq bəşərin dər cələsə şərkət daşdan və insan haqları qoruyan fəallar nəşət o az cələsatə qəbli qənitər kərd, yəqinən cələsə bəsiyar mühəmə bu dərə indəniz qabaqçı oturumlardan daha önəmli qoydu və gələcək İclaslara da təsirini buraxdı. Səbəb əsli in məsələ çi bud bə nəzəri şu. Yəki az mümtirin əsbəb on əhəmiyyət in sazmanı mühəmə bəynil mələliyiz ki burada adamların çox gəlməsinin səbəbləri sual idi. Bu da deyir ki, bunların səbəblərinin biri budur ki, bu oturumun önəmli olması sazmanı mələl mələliyiz. Təşkilatının önəmli olmasıdır. Sazmanı mələl dər kəmtərin vaxt dər vaqə bütün təmasay müxtəlifi daşdə başan və məsələ müxtəlifə nəqzə hüquq bəşər dər coğrafiya musum beyranı təşkilatlar bir-birinə toplan,
birbirinin yanında olsunlar ve en kısa bir zamanda birbirinin rabıta kurabilsinler, temas tutabilsinler ve milletlerin, Azerbaycanların, o bir milletlerin insan haklarını beynəlxalq təşkilatlara da getirebilsinler. Xeyir təşəkkür. Sopaz gözərim cənab Ağa Əhməd və həmçinin dostan əziz Qunnaz TV. Sopaz gözərim. Başqa bir müsahibiyə qayıdırıq. Bəluç nümayəndə heyətinin rəhbəri Nasir Möhtəşəmi Tur. Şirkət tədad nümayəndəqəri millətəy müxtəlif. Bəli, mən salam arz məkunəm xidmət şümə və binəndəqən televizyon Qunnaz. امروز جلسه ای که داشتیم در مقر سازمان ملل در ژنو 23 سپتامبر سلام دیر من به عنوان مسئول جنبش مسئول سازمان حقوق بشر بلوچستان اومده بودم که از تبعیضایی که بر علیه ملت بلوچ میشه اینجا گفتگوی داشته باشم Bəluçlara olan zülmlərin haqqında bir danışıq açmaq istədik deyir. Türk Azərbaycanı ma və eləcə də Azərbaycan Əl-Əhvaz dostlarımız və Ərəb Əhvazın Ərəb Əhvazın dostlarımızdan birlikdə çox önəmli bir iclasımız oldu. İn cələsərə həmişə daşta başıyım. Və ümid edirik ki, bu iclaslardan gələcək ki, yenə də olsun. Türk Azərbaycanı və Azərbaycan Türklərinin Əhvaz Ərəblərinin köməyini bu iclaslar devam etsin. Və bunun vəsiləsilə dünyaya sözümüzü çatdıra bilək. Bizim əleyhimiz olan ayrı seçkilikləri Bəluçistanda, Azərbaycanda, Əl-Əhvazda olan ayrı seçkilikləri dünyaya çatdıra bilək. Və eləcə də خوب میدونم همونطور که قبلا هم ما این جلسه رو برگزار کرده بودیم قبل از این یک دیداری داشتیم با آقای احمد شهید نماینده سازمان ملل و یا گزارشگر ویژه سازمان ملل که قرار بود که بره ایران در رابطه با حقوق بشر یک گزارش تهیه بکنه متاسفانه ایران به ایشون اجازه ندادن ما ترک آذربایجانی بلوچ و آذربایجان ترکلری بلوچلار یک سری گزارش‌ها رو جمع‌آوری کرده بودیم یک سری مدارک و اطلاعات رو جمع‌آوری کرده بودیم و به این مثلا دادیم احمد شهید وضعیت رو بررسی بکنن و گزارش رو به سازمان ملل بدن درومو خیلی تشکر من باخسن و مسئله یک بار دیگه تشکر می‌کنم از شما و بینندگان گوناز گوناز تیوی‌نین سیرجیلرینن تشکر Qalan müsahibələr öz dilimizdə olduğu üçün Bugün bu cələsədə çox zəhmət çəkən və onu orqanizə edən, təşkil edən böyük şəxslərimizdən biri də Sadıq bəy Nahumidir, Ərdəbildəndir. Çox-çox sevindik. Mən istərdim ki, sizin özünüzdən eşidək bugünkü cələsə haqqında fikriniz. Bundan əvvəl də cələsələr olubdu. Müqayisə edəndə necə baxırız millətlərin bu cür gəlib danışmalarına? Sağ olun, mən təşəkkür edəyəm ki, bu imkanı mənim ixtiyarımda qoydunuz ki, mən əziz millətimizlə öz dilimdə, ana dilimdə danışa bilim. Mən çox sevindim. Mən bugünləri mənim üçün bir pəyam verildi bu cələsədə ki, bizim bu millətlərimiz daha hərəkətə gəliblər, ciddi olublar öz haqqlarının üstündə və bu haqqların üstündə direnməklərin göstərdilər. Ondan dolayı mən çox təşəkkür edirəm. Hər təkdəki milliyyətlərimizdən, altın bizim millətimiz var, hər təkdəkindən mən təşəkkür edirəm ki, burada aktiv fəaliyyətə gəldilər, şirkət elədilər, salonu doldurmuşdular. Və sözləri, istəkləri, haqqları ki, neçə illərdir ki, zayi olmuş, indi o haqqlərin tanıyıb və bütün İran millətinə haqqlərin tanıtdırırlar. Biz, mən orqanizator özümü bilmirəm, amma əlimdən gələn qədər bu cəmə İran millətinə, bütün millətlərin bərabər hüquqlarına ki, heç günə təbiizi heç millətə İranda verilməyə onun üçün mübarizə eləmişəm, edəcəyəm də və hər kəs bu mübarizəyə qatılıb və mübarizəni qabağa aparıbdır mən dəstəkləyəcəyəm əlimdən gələn qədər imkanımda nə mən oldu, enerjim nə oldu, onların ixtiyarında qoyacaqam
Çox çox təşəkkür edirik. Təvazökarlıq eləyiniz, amma çox zəhmət çəkibsiniz və mən əminəm ki, hər kəs burada bu gün burada bu iclasda iştirak eləyibdir. Sizin zəhmətlərinizdən çox qədirdanlıq eləyir, o cümlədən mən. Sağ olun. Mən yenə də bir-bir deyim. Bax, Azərbaycan milli hərəkəti əlindən o insanlar ki, burada pişqamdırlar, böyük qədəmlər götürürlər xalqlarına görə. Zindəgilərin bu yolda qorublar və ya hətta İranda o insanlar ki, zindan qoşələrindədirlər. Çox insanlarımız var, bir-bir adlarını istəmirəm, gətirəm, böyük insanlardırlar. Mən hər tək-təkin əllərini öpürəm, ayaqlarını öpürəm və hər tək-təkindən təşəkkür edirəm ki, bu mübarizə bizimkidir. Biz mübarizə eləməsək, heç kəs bizim haqqımızı tanıtdırmayacaq, heç kəs bizim haqqımızı istəməyəcək bizim tərəfimizdən. Biz özümüzdür ki, öz haqqımızı istəyək və bərabəri hüquqi bütün millətlərə istəyək. Mən millət, ərəb millətindən çox təşəkkür edirəm ki, çox aktiv neçə gələsələrdirlər ki, şirkət edirlər, məxsusən bu seyri çox qudrətlə şirkət eləmişdilər. Bəluçdan, Kürtlərdən və Azərbaycan və bütün ayrı millətlərimizdir ki, özləri millət tanıyırlar, illər millət tanıtdırsınlar. Onları mən doğrudan dəstəkləyirəm və ürəkdən təşəkkür edirəm gəlməklərinə görə və istəyirəm ki, bundan belə, bundan artıqraq huzurları olsun, ta rejim, istibdad rejimi düşünsün ki, daha millət haqqları ciddi olmuş, ciddi tutsun. Sağ olun, məmnunam sizdən. Çox təşəkkür edirik. İndi də Azərbaycan nümayəndə heyətlilərindən 3 nəfər, doktor Süleymani, doktor Qaneyi və maşallah bəy həmişə zəhmət çəkənlərsiz. Və istərdim ki, doktor Süleymanidən başlayaq. Nəzəriniz nə idi bugünkü cələsənin haqqında? Görünür, çox adamlar gəlmişdi, amma buyurun. Mən keçən dəfə də gəlmişdim bura. Bu dəfə, keçən dəfəkindən də yaxşı idi. Yəni, çox cəv, çox aram idi. Aram mühitdə millətlər öz dərdlərini dedilər, öz problemləri İranda olan və o cürbəcür sahələrdə iqtisad, təbiət, Urmu gölünün barəsində məxsusən bizim tərəfdən danışıldı, fərhəngimizin barəsində danışıldı və çox diqqətlə salonda demək olar dolu idi ki və çox diqqətlə hamı qulaq asdı və bu da dokument olacaq sazimənim ləldə qalacaq ki İran adlanan ölkədə Azərbaycanların əsası müşkülləri nə mənədir? Dil müşkülləri var, fərhəngi müşkülləri var, iqtisadi müşkülləri var, siyasətdə qudrətləri yoxdur və axırıncısı da ki bu Azərbaycanın təbiəti Urmu gölüdür. Yəni Urmu gölü qurusa Azərbaycanın təbiəti və mühit zisti və yaşam çevrəsi hamısı aradan gedibdir. Bu qədər məndən. Sağ olun. Çox sağ olun. Doktor Qaneyi, sizin nəzəriniz bugünkü iclas haqqında? Mən bu sözləri ki, doktor Süleymanı deyir, təyid edirəm, çox gözəl keçdi və ümidim var ki, ayəndə də daha biz güclü bu işləri görək. Çünki bizim millətimiz orada öz dilin itirir, haqları aradan gedir və biz bu insan haqqları yoxdur. Bunları gələk biz savunaq, difa eləyək. Çünki bizim millətimiz keçmişdə və bu halada əksəriyyəti orada verir və bunu heç dünya bu 21-ci əsrdə bu şeyi heç millət, heç dövlət bunu qəbul eləməz. Çox təşəkkür edirəm. Maşallah bəy, siz bir neçə cələsələrdə şirkət eləyibsiniz. Bugün də var idiniz və burada zindanilərin də haqqında çoxlu suallar oldu və ümumiyyətlə fikrinizi öyrənmək istərdim. Mən bugünkü cələsədən bir nəhayət xoşalam, çox müvəffəq oldu. Azərbaycanın bugünləri heyəti 15 nəfər idi və mən arzım vardı ki, bu 15 nəfər qeydəndən sonra hərəsi bir hüquq-ı bəşər fəalı kimi öz yaşadıqları yerdə bizim millətimizin səsin ucasına yetirsinlə hər yerə. Dostlarımız özləri zəhmət çəkirlər, gəlirlər və daxildəki dostlarımız da mütməyin olsunlar içəridə fəaliyyət eləyən milli qardaşlarımız, bacılarımız mütməyin olsunlar
ki biz onların dalısındayıq, onların sözlerin dünya ictimaiyyatına yetiririk ve bu cəlisələrdən çok koyacağız, hüquq bəşəri boşaltmayacağız, bu cəlisələr, bu salonları bundan artık dolduracağız ta haqqımızı alaq. Sağ olasın. Çok teşekkür ederim maşallah bey. Üç əzizimiz ve Almandan Nadir bey Tarık bizimlədir. Araz bey, Nəsimi bey bağışlayın. Adları değiştiririk yavaş yavaş. Mirbağır bey ve Adil bey. İstəyirəm Nəsim bey sizden başlayaq. Burada neçə dəfə iclaslarda şirkət eləyibsiniz. Bugünkü haqqında fikrinizi deyəsiniz və ümumiyyətlə aşağıda güneydə çoxlu tutulanlar var və onlara da mesajınız olsa. Buyurun. Çox maraqlı oturumudur. Görünür ki, gündən günə bizim çox sevdiyimiz adların çəhmirəm, ağsaqqallarımız, ağbircəklərimiz, xanımlar, bəylər zəhmətlərinin kölgəsində belə bir toplandılar, daha gündən günə güllənir, çox sayılı və daha maraqlı mövzular, lap o şeylər ki indi İranda yaşayan millətlərinin dərdləridir, ona toxulur. Bugün ümumiyyətlə hamının üzündə bir razılıq görürəm. Yaxşı getdi, umud edirəm ki daha artıq güneyin aktivistləri belə bir toplantılarda qatılsınlar. Niyə ki zaman vardı özümüzü toplayıb öyrənib yavaş-yavaş bir yerə yığışmalıydıq. Amma indi açılışmalıyıq, dövrəmizdən duvarları aşmalıyıq. Özəlliklə İranda yaşayan o birisi millətlərlə ilgiyə girməliyik. Bunsuz olmaz yani. Mən belə düşünürəm və ha belə uzaqda olaraq Cüneydə gedən olayları izləyirik. Yeri gələndə tabii ki qanımız da qeynəyir. Yeri gələndə əl ayağımız da əsir. Nə yaxşı olardı ki, əlimizdən bir iş gəliydi. Hər halda burada olmaqla, belə bir toplantılarda olmaqla, daha doğrusu diplomatik görüşlərlə çalışırıq ki, bəyə oranın bir səsi olaq. Bu qədər. Çox təşəkkürlər. Yaxşı suallar da verildi zindanilərin haqqında, tutulanların haqqında hər halda. Tabii ki, o da çox önəmliydi. Ad istənindi, statistik amar istəlindi. Zamanın az olduğuna görə tabii ki danışanlar çox az bilgi verə bildilər, amma yenə özü də bir necə deyirlər, bir addımıdır, bir işidir. O biri millətlər də ha belə öz raporlarını verdilər, onların da çətinlikləri, ha belə özəlliklə öz millətimizin də tutulanlarının bir qədər statistikləri və onların bugünkü durumları toplantıda deyildi. Çox təşəkkürlər. Nadir bəy, siz belə iclaslarda olubsunuz. Yadımda da heç olmasa bir iki dəfə də Avropa Parlamentında olmuşuz, birlikdə olmuşuq. Fikrinizi öyrənmək istərdim. Özəlliklə bu son zamanlarda güneydə olan hadisələr, tutulanlar və daha önümüzdə təzahüratlar var. Yəni buyurun mesajınızı və bugünkü haqqa məsələ haqqında fikrinizi. Mən buradan bütün söhdəşlərimi Güney Azərbaycanda salamlayıram. Buradan hamını bugünün, əlbəttə sizin dediyiniz kimi, bu mənim ikinci dəfəm idi bu belə bir uluslararası konferansda şirkət etdiyim. Geçen ildə Avropa Parlamentinin yönətdiyi bir belə iclasda şirkət eləmişdik. Orada da elə Güney Azərbaycanın həm tutuklularının, həm də ki insan haqları üzərində orada çox danışmışdıq. Və bugün də məncə burada çox olumlu oldu. Hətta burada vurğulamalıyam ki, sizin də zəhmətlərinizdən çox təşəkkür edirik. Orada çıxışınızdan Güney Azərbaycan millətinin uğrunda apardığınız işlərdən təşəkkür edirəm mən öz tərəfimdən. Ancaq mənim bu mesajı deyə bilərəm ki, bizim insanlarımız orada bunu bilsinlər ki, biz xaricdə düzdür burada yaşayırıq, burada yaşam oradan çox-çox rahatdır artıq. Ancaq bizim ürəyimiz onlarla çırpınır, daim gecə gündüz onlarla və onların səsini dünyaya çatdırırıq. Çox təşəkkür edirəm. Mirbağır bəy, siz su istəsiniz və ən azı biz birinci dəfə gördük. İnşallah daha da çox görəcəyik sizi. Ən azı biz olmasaq da videolardan görəcəyik ki, aktivitiniz və fəal olmağınız daha da çoxalıbdır. Biz dəfələrcə Zürixdəki sərgilərdə sizlərdən eşitmişdik, videolardan, əkslərdən. Hər halda görəndə mən ən azı gördüm ki, tanış sifətlər, çox-çox sevindim. Bu haqda fikrinizi, yəni bugünkü iclasın haqqında. Valla ben fikir ederim ki biz burada hiç iş görmürük.
her ne de iş görüyük bu fakat o zemin ederdi ki öz milletimizden gardanlık edeyim. Valla eğer doğura baksam budur ki Tebriz'de, Urmiye'de, Erdebil'de ve tamam Azerbaycan şehirlerinde o adamlar ki çıkırlar xiyabana, sözlerini deyirlər, tuturlar, hapse düşürürler, şikence olurlar. Onlar əsli qiyməti verirlər bu yolda. Biz indi biz burada suistə yaşayırıq, biləxərə o təhlükələr ki orada var, bizə yoxdur. Bizim də fəqat tənha vəzifəmiz budur ki, onların söz deyəni burada olaq. Onların sözlərini deyək, biləxərə onlar, yəni biz nə cür eləyə bilək, onlardan qəddanlıq eləyək, biləxərə onlar burada çalışırlar, tələş edirlər, həbsə düşürlər, bizim istəklərimizi deyirlər. Mütəəssifana onların vəziyyətləri çox təhlükəli, biz burada rahat yaşayırıq, ona görə mən özümə hətta qal vəzifə bilirəm, bir növ qəddanlıq bilirəm ki, burada gələm öz sözlərimi, ya onların sözlərini, öz dilimizdə o sadəcə o qədər ki başa düşürük, burada milletlerin, dünyanın kulağını yetirir. Çok teşekkür ederim Mirbağır Bey ve nihayet Adil Bey. Sizinle de ben isterdim ki hem vətənlərimiz tanış olsunlar hem de hamımız, yani siz de öz növbənizde hamımız bir uzun yollardan gelip milli meselede milli faallarımızın hakkında, milletimizin hakkında müdafiə eləməyə başlamışıq ve bugün de sizi biz gördük ki çox diqqətlə danışıqlara qulaq asırdınız, bəzən hissilənirdiniz, hissiyatlanırdınız. Yəni demək istəyirəm, fikrinizi öyrənmək istərdim bugünkü iclasın haqqında və millətimizin güneydəki milli faallarımıza mesajınızı. Mən buradan Güney Azərbaycanda yaşayan xalqımızı salamlayıram. Mən çox sevinirəm ki bu iclasda bir Güney Azərbaycan üzvü kimin və türkü kimin iştirak elədim. Bu iclas mənim baxışımda çox yaxşı iclası idi. Vaxtı dar olmağına baxmayaraq ən azından xülasə də olsa Azərbaycanın xalqının sorunlarını və yaşadığı acınısının xülasə də olsa burada çatdırmış oldu Birləşmiş Millətlərdə çeşitli millətlərin qulağına və hüquq bəşər sazmanlarının nümayəndəsinə. Və özəlliklə bu son zamanlar bu Urmi dənizi ilə bağlı bir söhbət getdi. Biz bilirik ki, indi Urmi gölünün durumu bütün Azərbaycanın varlığını gələcəkdə təhdid edir. Ona görə bu çox həssas konulardan biridir. Və o orada olan etirazlardan, bizim milli fəallarımızdan, siyasi fəallarımızdan olan etirazlardan və o həbsdə olan fəallarımızın haqqında danışıqlar getdi və həm də Urmi dənizinin gölünün qurumasının nədənləri burada anlatıldı ki, hamıya aydındır, dövlətin orada icraî siyasətləridir, qurduğu sədlərdir. Amma biz burada İran dövlətinin iki yüzlülüğünü də mətrəh elədik ki, bu nöqtəyə gətirib çatırıb bundan sonra da bu müşkülü həll eləməsin deyə bəhanələr uydurmağa çalışır. Məsələ, quruluğu nədən gətirir və ya oyalamağa və vəxt öldürməyə çalışır bu Urmi gölünü qurutmaz projəsini tamamlamaq üçün. Nəm arazdan bir gün su çəkirlər, bir gün hardan, başqa yerdən su çəkirlər. Ancaq ki, mən bunu sadəcə vəxt öldürmə görürəm və bu da burada mətrəh olundu. Ən azından ki, biz sözümüzü dedik, yəni xalqımızın sözünü dedik və umarım ki, gələcəkdə yaxşı nəticələr xalqımız üçün ola bilər bu iclasda. Təşəkkür edirəm, sağ olun. Çox sağ olun, mən də təşəkkür edirəm. Sayın Əli bəy Məhəmmədi iləyik, Almandan gəlib, Münixdən bugünkü iclasda şirkət eləyirdi, Sazımanı Milələm və ya Birləşmiş Millətlər Təşkilatının bugünkü iclasında Urmiya gölü haqqında da danışıldı. Əli bəy, siz özünüz də Urmiyanın gölün yanından olduğunuz üçün, güneydən olduğunuz üçün daha hamıdan yaxşı bilirsiniz ki, gölün vəziyyəti necədir və ümumiyyətlə həm bugünkü iclasın haqqında, həm Urmiya gölünün quruması haqqında da biz sizdən eşitmək istərdik. Buyurun. Bu bugünkü burada cələsə çox yaxşı idi. Mənim xoşuma gəldi. Niyə ki, mən özüm oradan gəlirəm. Bilirəm ki, burada tamam ağaclar, yəni əksərən bəzi şəhərlərdə 30% bəzi yerlərdə 50% quruyublar
və hətta mən öz familiyalarımızla ya o qədim dostlarımızla telefonla hərdən danışıram. Onlar mətrəh elədilər ki, ağaçlar o biz bir hesab çiçik ağaca deyərik ting. Biz ağacı bir hesab tingi aparırıq bir yerdə əkərik, böyüyər, meyvə verir. Ya məsələn badam ağacını onlara deyirik ting. Tihlər ki, bu il əkiblər hamısı, yəni yüzdə bəzi yerlərdə yüzdə 10-20-si bitibdir. Bitmək yəni röşd elibdir, böyüyübdir və bəzi yerlərdə əslən olmuqdur. Və mən o istirdim bu dəryanın bu güney tərəfindən, güney tərəfinin fəqət bizim kətlərdə Sofiyandan tutub ta o Çehraqandı, o tərəflərdən ağaçlar, məxsusən badam ağaçlarının hamısı quruyubdur. Yəni sən hər kətdə məsələn hər kəndinin bizim öz kəndimizdə deyək ki məsələn nə qədər 200-300 famildir. 300-ü hərəsinin 300-400-500 duşini də hesab nə deyirlər? Ortalıqda hesab ağacı var. Bunların əslən pulunu hesablayasan çox belə əndaziyə gəlməz. Çox belə vurar milyardlara. Mən özüm bir hesab telefon eləmişdim. Mənə dedilər ki, ağaçları kəsdik. Dedim, niyə kəsdiniz? Dedi ki, bu quruyublar ağaçları. Nə üçün kəsməyək? Bu quruyublar. Mən əslən təəccüb elədim. O zamandan bu yana mən dedim ki, gəlib bu cəhətdə bir hesab, burada gəlib biz fəaliyyət eləyək və bunu görək ifşa oluna və məcbur eləyək dövlət bu səddləri aça. Və bu çox yaxşı səddləri açsa şayad mən oradakı bir hesab mətrəh elədim. Bizim kətdən bir hesab suyumuz, dəryanın suyu 3-4 kilometr yeni başağa. Yeni başağa bir hesab bu tamam çəmənlərimiz quruyubdur və daha o bizim orada çeşməmiz, qobumuz vardı. Onlardan da əslən əsər yoxdur və bu su ki gedibdi, yerdə bir hesab bu yerdə duz qalıbdı. Duz şişə kimindir, gün dəyir ora. Bir hesab nuru qeytərir, nuru qeytərir və hava daha da istiləşir. Yəni yağmaq bu gündə bir hesab biz deyərik xoşlu sali, yağmaq azdır və bu zad olubdur, bu formaya düşübdür, kətlər dağılıb. Ondan sonra mən bu əxbarı keçirdim, deyirlər dövləti İran gəlib parlamanda 90 milyon fikir edirəm, ya 100 milyon tümən yəni ha. Yəni də var bir elə pul dəyi istir. Bir hesab ərəsin zuyun kəsə gətir oru. Ərəsin bu da ayrı bir orada o cür ki mətri elədim bir ayrı tohutədir. Çün ərəsin suyu kəsilsə bizim siz bilirsiniz ki o tərəfdə Dəşdimuğan vardı. Dəşdimuğan çölü ziyandı ki nə ora çəməndir. Məmulən əgər baxasız o selin o qurtulan tərəflərinə o olur 100 şaxıya bölünür, 100 zada bölünür, zad edilir, hər tərəfə gedir. Tamam bunlar hamısı viran olacaqdır bu suyu kəsməkdə. Mənim nəzərim nədir ki, burada dövləti, bir hesab İranın dövləti də istir siyasət işləyə, bu bir hesab ərəz fəqət bizim tərəfimizə getmir. Azərbaycanın şumalının da tərəfində bir hesab su gedir. Yəni bir tərəfi xaraba qoyur, o bir tərəfi düzəltmək bahanəsi. Burdan siyasi zatı istir eləyə bir hesab, istir Azərbaycan şumalının millətini öz əleyhinə, çün deyəcək, onlar deyəcəklər ki, sizin örzəz olmadı ki, suyun qabağını açdırasınız, çün dünya da sizin tərəfinizdə də ölünəcək. Ha. Oldu. Çox təşəkkür edirəm, sağ olun Əli bəy. Sağ olasın, təşəkkür edirəm, sağ olun, təşəkkürlər. Belişimizin biz bu qismətində artıq telefon qəbul edə bilməyəcəyik. Çox təəssüflə gördüyünüz kimi bizim vaxtımızdan az qalır və biraz da tez qurtarmağa məcburuq. Amma əgər olursa güneydən biz 2 dənə telefon qəbul edə biləcəyik. Əgər olursa onu da. Ancaq güneydən 2 dəqiqəlik bəlkə telefon qəbul edə biləcəyik. Yayım otağı icazə versə biz tez də qurtara bilərik. Amma bu arada mən bir fürsətdən istifadə edeyim deyim ki, bugün Təbrizdə olan Təbrizdə yayılan, duvarlara yapışdırılan bu təzahürata və ya piketə dəvət kağızları pəncərədə görsənir. Gördüyünüz kimi bunlar bugün Təbrizdən bizə göndərilibdir. Sağ olsun milli faallarımızı ayın 9-u, Mehr ayının 9-u və ya Oktyabr ayının 1-inə təzahürata, piketə dəvətlər. Gördüyünüz kimi faalların tərəfindən hər yerə yayılıbdır. Millət də onu oxuyanların da bir iddiasını görür səkslərdə. Hər halda ağır və güclü bir hazırlıq gedir Təbrizdə.
Urmiyədə, Ərdəbildə, Zəngənda bir çox şəhərlərdə biz təzahüratların yerləri, saatları bəllidir. Əlbəttə, hamısı saat 5-də olacaq. Bütün şəhərlər saat 5-də eyni zamanda. Və eyni zamanda əgər meydanlar da, o təzahürat mərkəzləri də bəlli olursa milli faallarımızın tərəfindən, təşkilatların həmrəyliyi ilə biz də onu televizyondan elan etməyə çalışacaq. Ümidimiz budur ki, hər hansı bir çaşbaşlıq düşməsin deyə, dəqiq məlumatlar olsun deyə biz əvvəl o əlimizə gələn məlumatları imtahan eləyəcək. Yəni, dəqiqləşdirəcək. Tehrandan bir telefon qəbulləmək istəyirik. Tehrandan, buyurun lütfən. Bəli, Tehrandan buyurun lütfən. Bəli, bəli. Xoş gördük sizi, buyurun. Alo. Bəli, buyurun. Əhməd bəy ilə istəyirəm danışam. Özüməm, buyurun lütfən. İtibaqən o Urmiya gölünə görə bunlar Tehranlar çərdə şəhər bazıdan biraz aşağıda. Bəli. Tamam meydanlığa uşaqlar yapışdırıblar. İtibaqən şəhərdarlar və itibaqən o kütlər koparmırdı otobanın vəsətində. Bəli. O direk ilə dəyirdi. Tehrandadır bəli. Hə, ona görə Tehran dedi. Bəzi küllər də qopartmırdı və ona görə də ki, bir kənaranın da bazı küllər, onlar da əziyyət edirlər idarə və şəhərlərdə. Bəli, bəli. Çox təşəkkürlər. Hə. Sağ olun telefonunuzdan, məlumatınızdan. Qoşaçaydan bir telefon qəbulləyəcəyik, sonra Ərbildən, sonra biz qutarmağa çalışacaq. Hə. Çünki tez bağlamağa məcburuq bugün. Buyurun, Qoşaçaydan eşidirəm sizi. Sələm, Əhməd bəy, vaxt xeyir olsun. Hər vaxtınız xeyir olsun. Əhməd bəy, mən o millətimizin onları ki, feylən təşriflər müşəxəs eləyə bilməyiblər. Həm Azərbaycan istəyirlər, həm də İran istəyirlər. Və o nizamələri ki, bizim böqorlu qarşımızdadırlar və bizim milli fəallarımızı zindanlarda şikəncə eləyirlər. Mən onlardan fəqət iki nədər xastım vardı. Yəni, mən bu təqazamın üstündə biraz fikirləşsinlər. Bir-bir ki, Ayı Xamenei'nin bir dənə qardaşı var, Hadidir. Bəli. Ayı Əhmədin icadında bir qardaşı var, Davuddur. Bəli. Bunlar baxsınlar, görsünlər. Bunlar Xamenei və Əhmədin icad öz qardaşlarına nə günahlıqlar, bizə nə günahlayacaqlar. Bəli. Bir də bu mövzu ki, bizim yadımızdan çıxmıyor. 10 gün bundan qabaq Nürün Tizami, Tehran durdu, gəldi Urmiyyə. Dedi ki, biz gəlmişik türkləri burada ədəb eləyək. Adam eləyək. Adam, bəli. Bunları adam eləyək. Bəli. Bizim intizarımız vardı, bir nəfər ki, Tehrandan gəlmişdi. Özü əhli fərhəng ola, əhli ədəb ola. Bizim axı, o söz bizə nəmə nə idi? Yəni, mənim dərxastım bu. Onlar ki, feylən təşriflər müşəxəsdə. Onlar ki, bu qol şəhkidədirlər. Və o nizamiləri ki, bizim fəallarımızı zindanlarda əziyyət eləyirlər. Bu iki mövzuya təvəccüh eləsinlər. Xahiş eləyəm, özləri bu mövzuda fikirləşsinlər. Yəni, xətləri müşəxəs eləsinlər. Bir dənə də istəyəm, o Quranın mövzunda bir dənə ayəmiz vardı, Sure-i Rədidədir. Orada gəlib ki, Allah buyurur ki, Allah heç millətin sərnəvişinin və vəziyyətin təğyir verməyəcək. Məcən ki, bu millət özü qalxa ayağa öz vəziyyətin o qol behbud və ya təğyir və ya təğyir təhəvvül verə. Bu millətin öz vəzifəsidir, yəni öz tərnəvişin özü əli ilə rəqəm vura və təğyir verə. Yəni Allah heç qovumun tərnəvişin təğyir verməyibdir və verməyəcəkdir. Mən məmnunam sizdən, təşəkkür, sağ olun. Sağ olun, elə ona görə də deyir ki, səndən bərəkət, səndən hərəkət, məndən bərəkət. O da Allahın sözüdür. Allaha inananlara deyəkəc olmasa. Millət qalxıb öz istəyini dilinə gətirməsə, onun qabağına boş qafda çilo-kebab göndərməyəcəklər. Buyurun, Ərbildən son telefonumuzu qəbul edək. Bilirəm, çox telefon eləyənlər vardır, amma tez qutarmağa məcburuq. Buyurun, Ərbildən. Hər vaxtınız xeyir, Əhməd bəy. Hər vaxtınız xeyir olsun. Günaydınlar deyirəm. Hər vaxt. Yaşmışam. Buyurun. Və əvvəl vədədə sən cənablardan və maşallah kimin insanlardan, döyüklüyümüzdən, mübariz insanlardan ki, vaqəən nə bir nəfər, nə min nəfər, milyonlar insanın haqqının üstündə çalışırsınız. Vəxtinizi, gününüzü bu millətə xatir, bu dövlətlərə, millətlərə yetişsiz millətin dərdin, bu babətdən təşəkkür edirəm. Şəkilli sözlər, aydınlı sözlər sizin xidmətinizə, buydan baş əriyəm. Sağ olun. Və amma bizim bu ayın 9-unda ki, millətdən çox-çox gözəllik ilə, çox şəkilli sözlərlə düzü çıxarıq işəyə. Biz də Ərbildən neçə nəfərlər təsmin tutmuşuq, sübh 9-unda keçək öz
vətənimizə, Azərbaycanda biz də bu yoldaşlıq edirik. Şimdi sizlər necə sorulardan eləmişik və əl səhmiyyədirik. Amma Əhməd bəy, qoy bir dənə də bu millətdən xahiş edirik ki, öz dilimizdə, öz yurdumuzda bizim haqqımızı gətirib qapıdan millət verməyəcəklər. Bizlər gərək qalxaq. Qalxmağın da hər yolu vardı. Nə danışmaqla, nə sövüşməklə, nə vuruşmaqla. Bizi vuranlar bəli, öz ana dilimizdə türkdülər. Bizləri əzənlər türkdülər. Bu, hükumət-i cümhuri İslami faşizmin öz hiləsi, öz siyasətidir ki, öz əlimizlə bizim bir ana dili məsələmiz var, deyir, ilanı zad əli ilə tuturur. Seyid əli. Amma ərtəşlilər, amma sipahilər, bəsizlilər, libas şəxslilər, biz də və Əhməd bəy də sizin haqqı üstündə çalışıyor. Bir nəfə özündən xatiyə dəli o xaricdə oturanlar kimi dişlərin itildibdir hükumətdən ötüyün. Bunlar özlərindən xatiyə çalışmırlar. Bunlar dünyanı yorublar, kəndələr çəkiblər. İndi orada həyə öz yerində, öz vəzifəsində düşünür. Hər noğda çalışır. Hər dilinənlə çalışır. Millətdən mən xahiş edirəm bir kiçik qardaş. Yəni, heç yolu yoxdur ki, biz qalxmayaq. Nə gölümüzü doldurmaq üçün, nə məclisdən üçün. Biz çalışaq ki, haqqımızı alaq, haqqımızı o zaman alaqdayıq ki, əlbirliklə əl-ələ verək. Şəhriyar deyir, əl-ələ verməkdir bu iş. İşin axiri, o yerdə patırıq ki, biz əqlimiz, beynimiz ilə salaq işə, inşallah 9-da, saat 5-də hamılıqdan ailəli, qızlı, oğullu, uşaqlı, asəkkəlli, çıxaq fəqət deyək ki, baba, biz də varıq. Biz də varıq vəstələm. Məndən bu qədər əhmətlər təşəkkür edin. Ən çox əhmət təşkisi bu mühürüzdə. Sizə Allah'a tarihə tapışıyan, müvaffaq olan millət də sizdə. Təşəkkürlər. Sağ olun, çox təşəkkür edirəm. Yenə deyək ki, mən təəssüflə telefon qəbul edə bilməyəcək. Çünki bildiyiniz kimi bugün Seşənbə günləri Cavad bəyin proqramı idi. Mən onun olmadığım zaman doldurduğu, bu proqramları doldurduğu üçün yəni həqiqətən də ehtiyacı var idi ki, gələcək proqramlar üçün biraz zaman olsun ona. Onun üçün mən onun yerini doldurmağa çalışdım. Amma öbürü tərəfdən bəzi başqa texniki işlərimizi həll eləmək üçün də verilişimizi bir 10 dəqiqə tez qurtarmağa məcburuq. Elə indi görürəm ki, vaxtımız da çatıbdı. 10 dəqiqədən də az qaldı. Onun üçün bizim telefonlarınızı qəbul eləmədiyimiz üçün bağışlayarsınız yəqin ki. Amma sabahın, yəni çərşənbə gününün verilişində daha çox telefonlarımızı inşallah açıq qoyarıq və Cavad bəy sizinlə birlikdə olacaq. Pənşənbə günü üzümüzdə olan 4-cü gün, yəni cümə axşamı Azərbaycanın milli təşkilatlarının nümayəndələrini dəvət eləmişik, indidən yenə dəvət eləyirik ki, gəlsinlər, millətimizdən danışsınlar. Mehrin 9-una hər kəsin sözü var, bu televiziyondan deyəcək. Onun üçün sizi bu proqramlara dəvət eləyirəm indidən. Bizimlə olduğunuz üçün sağ olun, salamat qalın. Mehrin 9-unda görüşmək ümidi ilə, millətimizin etirazını dünyaya çatdırmaq ümidi ilə hələlik salamat qalın. Axşam olur, quşlar dönür yuvaya. Mənim qalxıb qonacağım dalhanı. Axşam olur, quşlar dönür yuvaya. Mənim qalxıb qonacağım dalhanı. Sabah olur, çoban iner obaya. Mənim qalxıb inəcəyim yolhanı. Mənim qalxıb inəcəyim yolhanı. Mənim qalxıb inəcəyim yolhanı. Dərələrdən sellər axır.
Ben de yaz gelince dağlar duman kuşanır, derelerden seller akır boşanır. Könül değir onsuz nasıl yaşanır? Söylenmenin dolduğum elhanı, söylenmenin benim doldu elhanı. Hasret kalıp baharına, kışına, onu sordum uçup gelen kuşuna. Hasret kalıp baharına, kışına, sordum onu uçup gelen kuşuna. Bakma dostum gözlerimin yaşına, beni ondan koparacak kolhanı, beni ondan koparacak kolhanı, beni ondan koparacak. Göz yaşın aksın çaba.
dodağa. Sazın alıp sinesine, demir aşık söyler yine. Urmu gölü lay lay sene, gadan gelsin bir bir mene. Gadan gelsin